Məşhur erməni futbolçu Bakıya gələcək. Bugün Monakoa da UEFA Avropa Liqasının qrup mərhələsində oynayacaq 48 klubun iştirak etdiyi püşkətmə mərasimi keçirilib. Komandalar 12 qrupdan mübarizə aparacaq. Modernas xəbər verir ki, püşkətmə nəticəsində Qarabağın da rəqibləri müəyyənləşib. E qrupu: Arsenal, Sporting, Qarabağ, Vorskla. Bu arada Qarabağın rəqiblərindən olan İngiltərənin Arsenal futbol klubunda çıxış edən erməni futbolçu Henrikh Mxitryanın Bakıya gəlib-gəlməyəcəyi maraq doğurur. Böyük ehtimal ki, Arsenalın əsas heyətində yer alan Henrikh Mxitryan Bakıya da gələcək. Yeri gəlmişkən, o həm də Ermənistan milli komandasının da əsas oyuncusudur.